Davam edirik. Ötən gecə tanınmış meyxanaçı Bayram Kürdaxanlını avtomobil vurub ağır xəsarət alan meyxanaçı xəstəxanaya aparılsa da onun həyatını xilas etmək mümkün olmayıb və o dünyasını dəyişib. Məlumata görə hadisəni törədən sürücü artıq saxlanılıb. Bugün meyxanaçı yaxınlarının, sənət dostlarının iştirakı ilə son mənzilə yola salınıb. Meyxana aləmində Bayram Kürdaxanlı kimi tanınan meyxana ustası Bayram Quluquliyevə avtomobil vuraraq öldürüb. Hadisə gecə saatlarında paytaxtın Sabunçu rayonu Kürdaxanı qəsəbəsində olub. Belə ki, toy mərasimindən evə qayıdan meyxana ustası qəsəbə ərazisində yolu keçərkən Ramin Fərhadovun idarə etdiyi Peugeot markalı avtomobil onu vurub. Nəticədə meyxana ustası ağır xəsarət alıb. Hadisəni törətmiş sürücü Bayram Kürdaxanlını 3 saylı şəhər kliniki xəstəxanasına çatdırsa da, həkimlər onun həyatını xilas edə bilməyiblər. Hadisəni törətmiş Ramin Fərhadov Sabunçu rayon polis idarəsində əməkdaşları tərəfindən saxlanılıb. Meyxanasının sənət yoldaşı və dostu Ağamirzə Məmmədov bildirib ki, Bayram Kürdaxanlı yolun piyadalar üçün nəzərdə tutulmayan hissəsindən keçərkən hadisə baş verib. Şofer söhbət edən ki, yola çıxıb, reski yola çıxıb, nə qədər qaçırtıb, yanı ilə deyib ona, kəllə beyin, həkim deyəni deyirəm, mən bilməm. Məlumata görə hadisəni törədən şəxs meyxanaçı Ağamirzə Məmmədovun uzaq qohumudur. Bunu elə meyxanasının özü də təsdiq edib. Xəbəri eşidən meyxanasının sənət dostları onun yaşadığı evə gəliblər. Yas mərasimində iştirak edən meyxanaçılar Bayram Kürdaxanlının özünə məxsus üslubu olduğunu və heç bir zaman unudulmayacağını dedilər. Yaxşı sənətkarımızın birində itirdik. Hər hən bir qisməti var Allaha qurbanım, hər hər bir əcəllə gedir. Heç gözlənilməzdir. Yəni, bu meyxana şairlərinin bizim sənətimizdə böyük bir zərbədir. Allah rəhmət eləsin. Meyxanaçı Namiq Məna bildirib ki, Bayram Kürdaxanlını itirmək onun üçün çox ağırdı. Göz yaşlarını saxlaya bilməyən meyxanaçı xatirələrini bölüşüb. Çox çətindir mənə üçün. Bayramla mən 30 ilin dostuyam. Hər zaman özü də vurğuluyordu ki, bizi sənət birləşdirmir. Biz ailə bir dostuydu Bayramla. Çox çətindir mənə üçün. Bayram böyük bir sənətkar idi. Böyük bir səs tembirinə malik bir sənətkar idi ki, mən zaman olub, vaxt olub, bayramı səsi ilə yuxuya getmişim. Bayramı Allah Taala elə bir fitri istedad vermişdi. Bugün meyxanaçı yaxın qohumları və sənət yoldaşlarının iştirakı ilə doğulub boya başa çatdığı Kürdaxanı qəsəbə qəbristanlığında dəfn edilib.